hadiseler baş verir. Çünkü Gürcistan təqribən 20 il önce Avro İnteqrasiya xəttini seçib. Gürcistan hətta öz konstitusiyasına da Avro İnteqrasiyanı daxil edib. Yəni bu rəsmən Gürcistan dövlətinin konstitusion seçimidir. Ama 20 ildən sonra Gürcistanı hazırda idarə edən hökumət tərəddüd eləməyə başlayıb. Deməli, indi yer gəlmişən son günlərdə bu tərəddüdün əsas səbəbi də ortaya çıxdı. Məlum olur ki, hər halda Gürcistan siyasətçiləri və politoloqları belə deyirlər ki, Gürcistanın demək hakim partiyanın sədr, belə deyək də buna biz de-facto rəhbəri olan İvanaşvili, hansı ki milyarderdir və o İvanaşvilinin 5 milyard dollara qədər rəsmi pulu var. Yəni o bizimkilər kimi qeyri-rəsmi milyarder deyil, rəsmi milyarderdir. 5 milyard dollara qədər pulu var və İvanaşvili həmin pulunun 2 milyardı, 40%-a qədəri İsveçrə banklarında dondurulub. Bunu da dəqiqləşdirim ki, bu burada Azərbaycanda çox belə yanlış şərhlər verilir. Bu sanksiyalar nəticəsində dondurma deyil. Bankla olan bir təsərrüfat mübahisəsidir. Mən onun detallarına varmaq istəmirəm. Amma bu bir mübahisədir bankla. Amma 2 milyard adamın pulu dondurulub. İndi İvanaşvili Gürcü Arzusu Partiyasının fəxri sədri olmağından istifadə edib, hökumətə təsir göstərir və bu məsələnin həllinin tapmağını istəyir. Rəsmən bunu artıq ABŞ dövlət katibinin Avropa və Avrasiya işləri üzrə köməkçisi O'Brien'la görüşündə deməli Gürcüstanın baş naziri də ifadə edib ki, İvanaşvili məhz həmin o 2 milyard dollarının sanksiya altına düşməsindən narahatdır. Ona görə də O'Brien'la da görüşməyib və s. Deməli, burada konkret olaraq hakimiyyətdə olan qruplaşma müəyyən mənada şəxsi maraqlarını təmin eləmək istəyir. Əlbəttə ki, buradan geopolitik çalarlar da var. Hazırda hakimiyyətdə olan iqtidar Rusiya ilə daha yumşaq davranır. Bizdəki kimi anlayışlar yoxdur. Bizim Azərbaycan hakimiyyəti kimi götürüb ASTV-də demək Putinin çıxışlarını canlı vermək, onlardan gələn təlimatları canbaşla yerinə yetirməkdən getmir söhbət. Orada heç səfirliklər səviyyəsində diplomatik əlaqə də yoxdur Gürcüstanla Rusiyanın arasında. Burada yenə də onu biraz təhrif olunmuş şəkildə bəziləri təqdim eləyirlər. Amma orada ritorika başlayıb Rusiyanın xoşuna gəlmək. Hökumət elə bir ritorika seçib ki, Qərblə soyuqlaşır, Qlobal Müharibə Partiyası deyib işarə eləyir deməli Qərbə. Rusiyanın xoşuna gəlməyə başlayır və sanki açıq mesajlar verir Qərbin üsullarına, Avropa İttifaqına və ABŞ-a ki, deməli o mübahisə nədirsə, o həll olunmasa, Rusiya ilə yaxınlaşa bilərlər. Amma bu işin heç bir perspektivi Gürcüstanda yoxdur. Baxın, deməli, Gürcüstanda əhalinin 80%-dən artığının seçimi Avro inteqrasiyadır. Sadəcə konstitusion müddəa deyil. Bu gün Gürcü əhalisinin mütləq əksəriyyəti, yeri gəlmişkən, məsələn, Avropa İttifaqına üzv olan ölkələrin, heç mən xatırlamıram ki, hansındasa 80%-in üzərində Avropa İttifaqına etimad olsun. Yəni bu gün Avropa İttifaqının qurucusu olan ölkələrdə belə 80% üzərində bir dəstək yoxdur Avropa İttifaqına, amma Gürcüstanda 80%-in üzərindədir. Ona görə də heç bir hökumət Gürcüstanı Avrointeqrasiyadan uzaqlaşdıra bilməyəcək. Və əgər Gürcü hökuməti ya indiki bu əsəb müharibəsində hansısa bir forma tapıb geri çəkiləcək, geri çəkilməsə qarşıdan gələn oktyabr seçkilərində Gürcü xalqı onları cəzalandıracaq, əgər o vaxta qədər qala bilsələr iqtidarda. Çünki başlanmış proses bir mənalı şəkildə hökumətin əleyhinə çevrilir. Dəqiqləşdirək bəzi məsələləri. Bir, bu gün Gürcüstanda keçirilən 3 həftədən artıqdır ki, davam edən bu mitinqləri heç müxalifət də keçirmir. Bax, burası çox önəmlidir. O mitinqləri ilk növbədə Gənclər Hərəkatları, Vətəndaş Cəmiyyətinin üsulları, Azad mətbuatın nümayəndələri təşkil eləyir və xalq iştirak eləyir. Baxın, deməli, Gürcü müxalifəti bu prosesə dəstək verir, xüsusilə də parlamentdə dəstək verir, amma bu prosesi nə başlamayıb, nə liderlik etmir, nə də hər hansı bir qərarlarına təsir göstərə bilmir. Xalq özü Gürcüstan hökumətinin, vətəndaş cəmiyyətinin fəaliyyətini məhdudlaşdırmaq məqsədi ilə qəbul etdiyi bu qanuna etiraz edir. Çünki ötən 20 ildə Gürcüstanda gerçəkdən də yeni nəsil formalaşıb. Baxın, indi yəqin ki,
Azərbaycan hakimiyyəti düşünür ki, onlar uzaqgörən olublar. Vaxtı ilə vətəndaş cəmiyyətini Azərbaycan bu xovlamasaydı, gənclər hərəkatlarını bu xovlamasaydı, Azərbaycanda hüquq və azadlıqları bu xovlamasaydı, Azərbaycanı Cənubi Qafqazın Türkmənistanına, Şimali Koreyasına çevirməsəydi, indi Azərbaycanda da böyük, güclü gənclər hərəkatları olardı, güclü, effektiv fəaliyyət göstərən vətəndaş cəmiyyətinin üsulları olardı, güclü, təsirli, azad mətbuat ola bilərdi. İndi Gürcüstanda bunların hamısı var və ona görə də necə deyərlər, o cini butulqaya qaytarmaq mümkün deyil artıq, o proses başlayıb artıq. Bu mənada hesab edirəm ki, Gürcüstan hakimiyyəti düzəlməyən bir işə girişir. Bu qanunu qəbulləmək, yəni rəsmi adı xarici təsirin şəffaflaşdırılması haqqında qanundur və yer gəlmişkən, hətta bu qanun ki, qəbul edilib, o tətbiq edilməyə başlasa belə, onun tətbiqi biraz sual altındadır. Həm prezident, deməli, Zorabaşvili veto qoyacaq bu qanuna. İkincisi, çox ciddi beynəlxalq təzyiqlər var Gürcüstan hökumətinə. Ola bilsin ki, vetonu aşmağa çalışmayacaqlar. Çalışsalar da tətbiqinə vaxt olmayacaq. Dediyim ki, bir neçə aydan sonra yeni parlament seçkiləri gəlir Gürcüstanda. Amma hətta nəzəri cəhətdən bu qanun tətbiq olunsa belə, bu Azərbaycandakı repressiyalara bənzər bir repressiyadan getmir söhbət. Rusiyadakı vətəndaş cəmiyyətinə qarşı olan o xarici agentlər haqqında qanun ki, belə qəbul ediblər, bütün hüquqlardan məhrum ediblər, hətta indi artıq əmlakını da müsadirə edirlər, o qanunlardan getmir söhbət. Müəyyən bənzərlik var. Əlbəttə ki, Gürcüstan hökuməti səhv eləyib bu qanunu qəbulləməyə çalışır. Amma Gürcüstan hökumətinin qəbul etdiyi qanun Azərbaycanda, Rusiyada, Belarusda DHT-lərin başına gətirilən o faciələrin analoqu deyil. Hələ orada heç kimi həbslə hədələmirlər, hələ orada qrant almağı qaçaq malçılıq kimi qiymətləndirmirlər. Sadəcə onun reyestrini aparmağı və onlara qarşı yəqin ki, bu həm də müəyyən mənada əksəbliğat aparmaq imkanıdır ki, onların xarici təsir agenti kimi təqdim edilməsinə xidmət edir. Yəni bu daha çox siyasi baxımdan vətəndaş cəmiyyətini gözdən salma qanunudur, siyasi baxımdan. Amma dünya birliyi və Gürcü xalqı düz eləyir, indidən buna prinsipial yanaşır. Çünki əgər bu qanun qəbul edilsə, sabah iştahsız altındadır. Daha nələr eləməzlər? Bu mənada hesab edirəm ki, Gürcü cəmiyyəti yaxşı eləyib, prinsipial olaraq bu qanunun qarşısında səs çəkib və məncə Gürcüstan hakimiyyəti başa düşməlidir ki, bu təşəbbüs onu hörmətdən salır. Yeri gəlmişkən, bir məqamı da bizim hörmətli izləyicilərlə paylaşım. Carnegie fondunun araşdırmasına görə, yəni söhbət ABŞ fondundan gedir, bu hadisələrdən əvvəl Gürcüstandakı iqtidar partiyasının 36% reytingi vardı, müxalifətin 21%. Yəni, biraz da bu özgüvən oradan gəlmişdi. Bunu ona görə deyirəm ki, həm də, yəni avtomatik olaraq dərhal Gürcüstanla Azərbaycandakı hakimiyyətləri də paralellə gətirmək lazım deyil. Gürcü arzusu İlham Əliyev və Yeni Azərbaycan Partiyasından fərqli olaraq seçki yolu ilə Gürcü xalqı tərəfindən iqtidara gətirilib. Hə, sonradan bir çox səhvlərə müəlliflik eləyiblər. Amma Amerika fondunun araşdırmasına görə bu münaqişədən əvvəl 36% ən çox səs olardaydı. 21% də müxalifətdə idi. Yəni, onlar bu hadisəni törətməsəydilər, əslində bəlkə də bu qarşıdan gələn payız parlament seçkilərini növbəti dəfə uda bilərdilər. Amma mənim müşahidəmə görə indi onlar hər gün itirirlər. Ona görə də ya Gürcüstan hökuməti səhvini başa düşüb geri addım atmalıdır. Yaxud da Gürcü xalqı bu hökuməti artıq oktyabrda keçiriləcək parlament seçkilərində cəzalandıracaq. Və yer gəlmişkən, Gürcüstanda seçkilər var. Ona əvvəllər bir-iki dəfə Gürcüstandakı o hakim partiyanın inzibati resursla müdaxiləsi olub. Amma indi həm də o öhdəlikləri var ki, oktyabr ayında keçiriləcək seçkilər tam Avropa Birliyinin nəzarəti altında və Avropa Birliyi standartları ilə həyata keçirilməlidir. Əlbəttə ki, Gürcüstan hökumətinin bu standartlardan da imtina etməsinə cəhd eləyəcəyini də gözləmək olar. Bir halda ki, Rusiyanın ritorikasını seçməyə başlayıblar, hətta Rusiya-Ukrayna savaşına görə qərbi ittiham eləməyə başlayıblar. Bu halda əlbəttə ki, Gürcüstan hökumətinin biraz da uzağa gedəcəyini də düşünmək olar. Amma burada nəzərə almaq lazımdır ki, Gürcüstan hökumətinin, məsələn, Azərbaycan hakimiyyəti qədər manevr imkanları da çox deyil. Nədən ibarətdir bu?
Gürcistan hakimiyyəti, Gürcistan hökuməti qərb yardımlarından çox asılıdır. Baxın, deməli bu günlərdə Gürcistanda səfərdə olan həmin dövlət katibinin Avropa və Avrasiya işləri üzrə köməkçisi O'Brien mətbuat konfransı keçirdi və orada xüsusi vurğuladı ki, Gürcistanın müstəqillik illərində ABŞ tərəfindən Gürcistana 6 milyard dollar yardım edilib. Bu çox böyük rəqəmdir. Gürcistan cəmi 3 milyonluq bir ölkədir və 6 milyard dollar təkcə ABŞ-ın yardımıdır. Avropa İttifaqının yardımları daha çoxdur. Yəni bütövlükdə Qərbin yardım və investisiyaları 10 milyardlarla dollarla ölçülür və bu gün əgər Gürcistan Cənubi Qafqazda belə ciddi inkişaf edibsə, məsələn, adam başına düşən ümumi daxili məhsula görə bu neft qazla zəngin olan Azərbaycandan qabağa gedibsə, bütün başqa parametrlərdə də iqtisadi parametrlər deyirəm, mən hələ o siyasi hüquqlar qalsın bir tərəfə. Azərbaycanı keçibsə, bu həm də Avropa İttifaqı və ABŞ-ın yardım və investisiyalarının sayəsində baş verir. Buna görə də bu yardım və investisiyalardan imtina eləmək Gürcistan üçün elə də asan deyil. Və nəhayət, Gürcistanda baş verənlərə, deməli, həm ABŞ, həm Avropa İttifaqı çox sərt reaksiya verir. Çox açıq şəkildə meydanlarda mübarizə aparan xalqa dəstəklərini ifadə edirlər. Çox açıq şəkildə mətbuata açıqlamalar verib, Gürcistan hakimiyyətinin bu qanunu qəbul etməklə səhv etdiyini ifadə edirlər. Açıq şəkildə ifadə edirlər ki, Gürcistan əgər indiki səhvindən hökumət əlbəttə ki, imtina eləməsə, o zaman həm ABŞ, həm Avropa İttifaqı Gürcistanla münasibətlərinə yenidən baxacaq. Yəni, Gürcistanın avrointeqrasiya seçimi sualı altındadır. Bu mənada hesab edirəm ki, bu mesajlar həm də o 80%-dən artıq avrointeqrasiya tərəfdarı olan Gürcü xalqınadır ki, əgər siz doğrudan da avrointeqrasiya arzunuzda səmimisinizsə, bilin ki, bu hökumət sizin avrointeqrasiya arzunuzu gözünüzə qoymaq istəyir, ləngitmək istəyir ən azı. Özünün korporativ maraqlarına görə Rusiyanı məmnun edən siyasət həyata keçirmək istəyir. Rusiyanın məmnun etmək üçün hətta ona bu qədər indiyə qədər yardım edib, Gürcistanı dirçəkmiş, Gürcistana Avropa İttifaqı və NATO üzvlüyünə namizədlik vəd etmiş, qərbi ittiham eləməyə başlayıb və bu Gürcü xalqı üçün o qırmızı xətlərin keçilməsidir. Ona görə də hesab edirəm ki, bəli, Gürcistanda baş verənlər nəticə etibarilə arada müəyyən bir gərginlik olsa da Gürcistanı avrointeqrasiya xəttindən uzaqlaşdıra bilməyəcək. İstənilən halda ya hökumət geri çəkilməli olacaq, yaxud da indiki hökumət siyasi baxımdan məğlub olacaq, hansısa bir formadasa. Ən uzağı seçkilərdə məğlub olacaq. Amma bütövlükdə Gürcü xalqının o 81% avrointeqrasiya tələb edən Gürcü xalqını artıq tədədən Rusiya boyunduruğuna aparmaq mümkün olmayacaq. Zatən Gürcistanda heç bir siyasi qüvvə bunu rəsmən də bəyan etmir. Və yer gəlmişəm, burada bir sualı da aydınlaşdırım ki, demək ki, interaktivlik yoxdur bizim aramızda. Mən bilirəm ki, indi bizim izləyicilərimizin qəlbində belə bir sual yarana bilər ki, bəs necə olur ki, Gürcistanla bağlı bu qədər bir mənalı şəkildə açıq mövqə qoyur Avropa İttifaqı, ABŞ, amma Azərbaycanla bağlı belə mövqələr yoxdur. Çünki, əziz həmvətənlər, Gürcistan 20 il öncədən seçib avrointeqrasiya xəttini, konstitusiyasına bunu yazıb, dəfələrlə hökumətlər dəyişib, kurs dəyişməyib, ora 10 milyardlarla pul qoyulub, Avropa İttifaqına rəsmi namizəd statusu verilib, Buxarest sammitində NATO perspektivi Gürcistana vəd olunub, bütün bu mərhələlərin hamısı keçib, yəni faktiki böyük qərb, kollektiv qərb Gürcistanı özünün bir parçası sayır. Artıq bu iş sanki bitmişdi ki, indi deməli hazırki hökumət dəbbələmək fikrinə düşüb, tərəddüd edib, hansısa bazarlıq etmək istəyir, hansısa təzyiq mexanizmlərindən istifadə eləmək istəyir. Yəni o mənada biz bilməliyik ki, fərq çox böyükdür. Amma həm də bu bizim üçün onun siqnalıdır ki, biz buradan o mesajı da almalıyıq ki, deməli həm Avropa İttifaqının, həm ABŞ başda olmaqla NATO-nun Cənubi Qafqazla bağlı istəkləri ciddidir. Əgər bugün Gürcistanın uğrunda belə bir açıq mübarizə gedirsə, Gürcistanın yenidən Rusiya təsirinə qayıtmaması üçün bütün mexanizmlərdən istifadə olunursa, bu həm də onun mesajıdır ki, həqiqətən də Cənubi Qafqazın önəmi dərk olunub və bu mərhələdə Ukrayna ilə paralel olaraq Cənubi Qafqazın da taleyi həll olunur
Ve istenilen bir başka formada Azerbaycan'la bağlı mübarizede de həmin biz iradəni görəcəyik. Amma əlbəttə ki, ilkin şərt nədir? Xalqın iradəsinin ortalıqda olmasıdır. Əgər mən sizə əmin edirəm ki, Gürcü xalqının o iradəsi ortalıqda olmasaydı, biz indiki o beynəlxalq dəstəyi də Gürcü xalqına görə bilməyəcəkdik. Hətta ürəklərindən keçsəydi də. Ona görə də ilk növbədə başlanğıc xalqın iradəsidir, sonra da beynəlxalq trendlərdir. O trendlər əvvəlki 10 illiklərdə bizim əleyhimiz olub. İndi o trendlər bizim xeyrimizə dəyişir, biz xalq olaraq bunun fərqində olmalıyıq.